Dekabrın 18-də Azərbaycan Dövlət Akademik Musiqili Teatrında yazıcı dramaturq Ülviyə Heydərovanın İnanıram Mono piyesi əsasında eyni adlı tamaşa nümayiş etdiriləcək. Rejissor Leonid Kletsin quruluş verdiyi tamaşada xalq artisti Şükufə Yusupova müharibədə oğlunu itirmiş tənha ana obrazını canlandıracaq. Bəşəri problem olan müharibə və onun bir qadının taleyinə sarsıdıcı təsirinin obrazlı şəkildə təsvir olunduğu tamaşada həm də xatirələrə sığınan ananın vətən sevgisi, övlad məhəbbəti xüsusi həssaslığına diqqətə çatdırılır. Səhnə əsərinin quruluşçu rəssamı Vüsal Rəhim, musiqi tərtibatçısı və səs rejissoru Məhəmməd Məmmədov, videografı Murad Həsənov, rejissor asistenti Zaur Əliyevdir.